sponsor hədəflitsəyi təqdim edir. Milli təhsil brendimizi yaratmaq üçün qarşımıza bir hədəf qoyduq. Uşaqlarımız görərək, toxunaraq öyrənsinlər. Sərbəst və xoşbəxt olsunlar, şən yaşasınlar dedik. Milli duyğularını itirmədən, dəyərlərə hörmət edən vicdanlı ədəllətli millətinə və dövlətinə sadiq və bilgə insan yetişdirmək üçün and içdik. Hədəfimizdən yayınmadıq. Yolumuzdan dönmədik. Yola çıxdıq və sübut etdik ki, biz bacararıq. Əzmlə, sevgi ilə Hədəf konseptini yaratdıq. Hədəf İsteyimli liseyi, hədəfi böyük olanların liseyi idi. Hədəfiniz, hədəfiniz olsun. Salam hörmət tamaşaçılar. Dərs saatı verili şefrdədir. Riyaziyyatdan bugünkü mövzumuz birləşmələr nəzəriyəsidir. Birləşmələr nəzəriyəsində ilk element faktorialdır. Faktorial 1-dən n-ə qədər olan natural ədədlərin hasilinə n faktorial deyilir. 0 faktorial və 1 bir faktorial 1-ə bərabər qəbul edilir n-çıq bir faktorial 1-dən n-1-ə qədər ədədlərin hasil olduğu üçün 1-dən n-1-ə qədər ədədlərin hasilinə n-1 faktorial yazsaq, n faktorial bərabərdir n-1 faktorial vur n eyni lini alar. n faktorial 120 olarsa, tap. 120 n-i tap. 120-ni biz 5 4 3 2 1 hasili şəklində yazsaq, deməli 5 faktorial deməkdir. Buradan n-in 5 qiymətini alarık. n-1 faktorial bölünsün n-2 faktorial 18 olarsa n-i hesablayın. Faktorialdakı əsas eyniliyə əsasən n-1 faktorialı biz 1 vahid kiçiyini yazsaq n-2 faktorial vur n-1-ə bərabər. Bərabərliyi kəsirdə nəzərə alsaq əgər ifadəni n-2 faktoriala bölündükdə bura da ixtisar olunur. n-1 18-ə bərabərdir. n-i 19 alırıq. Faktorial natural ədədlər üçün təyin olunmuşdur. 0 faktorial isə 1-ə bərabər qəbul edilir. Belə bir nümunə verib n-3 faktorial + 6-2n faktorial Faktorialın tərifinə əsasən burdakı n-3 0-dan kiçik deyil 6-2n də 0-dan kiçik deyil. Bu bərabərsliyi ödəyən natural ədədlər olmalıdır. Buradan alırıq ki, n 3-dən kiçik deyil. İkinci bərabərlikdə n 3-dən böyük deyil. Hər ikisini ödəyən yalnız n=3 ədədidir. n-in yerinə 3 yazdıqda 0 faktorial üstəcə 0 faktorial 1 üstdə 1 bərabər 2 almış olur. N elementli çoxluğun bütün elementlərinin bütün yer dəyişmələr sayını vurma prinsipinə görə əsasən hesablasaq N faktorial alar. Bu yer dəyişmələri permutasiya yer dəyişmələr də deyil. Məsələn 4 fizika kitabını bir rəfdə neçə müxtəlif üsulla düzmək olar? Fərz edək ki, bizdə fizika kitabları F1, F2, F3, F4 olsun. Qaydaya əsasən yazsaq birbaşa cavabı 4 faktorial, yəni 24 demiş olar. Vurma prinsipi ilə yazırıqsa, tutaq ki, birinci sırada, ilk yerdə 4 fizika kitabından hər hansı biri gələ bilər. 4 müxtəlif versiyamız var, çoxluqlar mövzusundakı vurma prinsipinə əsasən. Hər hansı birini yazdık, tutaq ki, F2-ni yazdık. Birinci sırada F2 dayandı, birinci yerdir. İkinciyə artıq 3 fizika kitabı qalır. Burda məsələn F1-i yazdıqsa artıq 3-cü yerə 2 kitabdan seçmə aparacağıq. 4 * 3 * 2 sonuncu ya isə 1 qalır. Cavabı 24 alır. 3 fizika, 4 riyaziyyat kitabı bir rəftdə düzülür. Cəmi neçə mümkün halldır? Burada cəmi bizdə 3 fizika, 4 riyaziyyat kitabı götürdükdə 7 kitab var. R2, R3, R4 kitabları şərt olaraq nömrələdik. Cəmi 7 kitab var. 1 rəftə düzüləcəklər. Deməli mümkün halların sayı 7 faktorial qədərdir. Burada mümkün olan 7 faktorialdır. Riyaziyyat kitabları yanaşı olmaqla neçə müxtəlif üsulla düzülə bilər. Bu tipli sualları həll etmək üçün biz riyaziyyat kitablarını bir kitabmış kimi, məsələn, bunun 4-ünə də bir riyaziyyat kitabı kimi baxıb Digər 3 fizika kitabını da yazırıq. Artıq düzülüşdə 1 riyaziyyat, 3 fizika kitabı, cəmi 4 kitab varmış kimi, cəmi 4 kitabı 4 faktorial üsulla yerləşdirə bilərik. Və burada riyaziyyat kitablarının öz arasında yer dəyişmələri də 4 faktorial olduğuna görə, bu halda vurulsun 4 faktorial olacaqdır. Yəni verilmiş şərti ödədikdə 4 riyaziyyat kitabının yanaşı olması Bütün hallar sayət 4 faktorialdır, 4 faktorialdır. 24-ün kvadratıdır. Eyni fəng kitabları yanaşı olmaqla neçə müxtəlif füsulla düzülə bilər. Bu halda həm riyaziyyat kitablarına bir kitab kimi baxırıq, sanki bunları bir yerdə götürsək bir riyaziyyat kitabı, 3 dənə də fizika kitabı. Bunları da bir kitab kimi baxsaq, bizdə cəmi 2 kitab varmış kimi düşünsək 2 kitabın yer dəyişməsi olacaq 2 faktorial qədər. Riyaziyyat kitablarının öz arasında 4 dənə elementin yer dəyişmə sayı 4 faktorial qədərdir. Vururuq 4 faktoriala vurma prinsipinə əsasən. Fizika kitabları 3 dənədir. Bunların öz arasında yer dəyişməsi də 3 faktorialdır. Yəni burada mümkün hallar sayı 12 * 24 almışdır. 288 müxtəlif üsuldur n elementli çoxluğun elementlərinin dairəvi sırada yer dəyişmələr sayı n-1 faktorial qədərdir. Niyə belə olur? Çünki dairəvi sırada, dairəvi sırada birinci və sonuncu şəxs yanaşı düşdüyünə görə bir dənə yer azalmış olur sanki. 6 şagirdin dairəvi masada neçə müxtəlif üsulla yerləşməsini soruşur. Biz burada 6-1 faktorial yazsaq 120 müxtəlif üsulla 6 şagird dairəvi masada əyləşə bilər. 3 biolojiya, 4 fizika və 2 riyaziyyat müəllimi dairəvi masada əyləşir. Cəmi neçə mümkün hal var? Burada yenə dairəvi sıraya baxsaq, fərz edək ki, bir dairəvi masadır. 3 biolojiya müəllimi var. 4 fizika müəllimi var. F3, F4, 2 dənə də riyaziyyat müəllimi var. Cəmi 9 nəfər var. Dairəvi masada 1 əksi ilə hesablandığına görə burdakı cavabımız olacaq 9 - 1 faktorial. Yəni, cavab olur 8 faktorial. <yüklük> Növbəti sualda həmin nümunə üçün soruşur ki, eyni fənn müəllimləri yanaşı olmaqla neçə müxtəlif usulla düzülə bilər? Mən artıq burada bundan əvvəlki nümunədəki kimi eyni fənn müəllimlərini bir nəfərmiş kimi düşünürəm. 3 bioloji müəllimə sanki bir nəfər kimi baxıram. 3 dənə bioloji müəllim. Bunlara 1 B deyək. 4 fizika müəlliminə 1 F yazaq. 2 riyaziyata isə 1 R e yazaq. Eyni fənn müəllimləri artıq burada 3 dənə bioloji, tutaq ki 4 dənə fizika müəllimi düşünsək, bunların yanaşı düşməsini istəyiriksə, 4-ünü də eyni element kimi götürməliyik. Bu 4-ü də 1 dənə olacaq ev. 2 dənə də riyaziyyat olur. Hal-hazırda dairəvi masada cəmi 3 element varmış kimi. Fizika, biologiya və riyaziyyat müəllimləri var. 3 dənə müəllimin dairəvi masada əyləşmə sayı 2 faktorial qədərdir. Lakin sualı versiyalarını artıran nədir? Məsələn, riyaziyyat müəllimləri öz arasında yerini dəyişə bilər. 2 elementin yer dəyişməsi 2 faktorialdır. Biologiya müəllimləri 3 nəfərdilər. Bunlar artıq yanaşı düzüldükdə bir sıra qəbul olunur. 3 faktoriala vuracağıq. 4 fizika müəllimi də 4 element təşkil edir. 4 faktoriala vururuq. Yəni eyni fənn müəllimlər yanaşı gəlməklə 2 * 2 4 6 * 24. Yəni 576 müxtelif üsulla əyləşə bilərlər. N elementli çoxluğun K elementli bütün yer dəyişmələr sayını vurma prinsipi də görə hesablasaq N faktorial bölünsün K faktorialdır. Bunu biz permutasiya ilə işarə edirik. N permutasiya K şəklində yazılır. 10 nəfərlik bir sinifdən sinif nümayəndəsi və müavinini neçə üsulla seçmək olar? Biz burada vurma prinsipinə əsasən baxsaq, sinif nümayəndəsini 10 nəfərin içindən seçirik, 10 müxtəlif üsulumuz var. Bir nəfər sinif nümayəndəsi seçdik. Yerdə qalan 9 nəfərdən mavinni seçməliyik. Nəçə versiyası var? 10 vur 9. Düstura əsasən bunu yazmış olsaydıq, sanki bunu 8 faktoriala vurub 8 faktoriala bölübdür. 10 permutasiya 2 yazır. Burada da 8 faktoriallar ixtisar olunu cavabı nə almış oluruq? 90 almış oluruq. 19 * 8 faktorial ümumilikdə 10 faktorial edir. Yəni biz düsturu birbaşa yazdıq. 10P2 10, 10 faktorial bölünsə 8 faktorialdır. 10 faktorialı yuxarıda göstərdiyim kimi sadələşdirsək cavabı alarıq. Nümunəni bu formada izah etməkdə məqsədim odur ki, bu tip sualları biz düsturu bilmədən də vurma prinsipini əsasən hesablaya bilərik. Məsələn, 7 rəqəmli bir çoxluq verib 2 3 5 6 7 8 9. Rəqəmlərin istifadə etməklə neçə 3 rəqəmli ədəd yazmaq olar? Burada bir şərt qoyubdur. Rəqəmləri müxtəlif olmalıdır. Mən yenə vurma prinsipini əsasən yazsam. 1-ci Məsələn, 3 rəqəmli ədədi ABC şəklində yazdım. A rəqəminin yerində 7 element var. Ona görə 7 müxtəlif üsul var. Artıq rəqəmlərdən biri A-nın yerinə yazıldığına görə B üçün mənim seçim sayım 6 dənə qalır. B-yə yazdıq, C-yə qalır artıq 5 dənə. Deməli, burada üsulların sayı olacaq 210 dənə. O ədədlərdən üç rəqəmli 210 dənə üç rəqəmli ədəd yazmaq olar. Düstura əsasən yazsaydıq birbaşa yazardıq 7P3. Bu da 7 faktorial bölünsün 4 faktorial deməkdir. 7 * 6 * 5 4 3 2 1 hasilin 4 faktoryel yazıram ki, mərkəzdəki 4 faktoryel ilə ixtisar olsun. Təkrarlı permutasiyalar. Təkrarlı permutasiyalarda eyni elementlərin yer dəyişmələri ilə danışılır. Məsələn, cəmi n elementimiz var. Bunların m1 saydəsi eyni növ, n2 saydəsi eyni növ vəsairi nk saydəsi k-nci növdən olmaqla Bunların bütün yer dəyişmələrinin sayı, yəni permutasiyalarının sayı üçün düstur bu şəkildədir. Buradakı n həmin o n1 n2 nk-ların cəminə bərabərdir. Məsələn, 774555 ədədi bir altı rəqəmli ədəd veribdir. Rəqəmlərinin bütün yer dəyişmələrinin sayını tapmağımızı istəyir. Bu rəqəmlərin yerlərini dəyişdirməklə neçə müxtəlif altı rəqəmli ədəd ala bilərik? Baxaq. Bizdə cəmisi baxsanız 6 dənə rəqəm var. Bunların bütün yer dəyişmələri 6 faktorialdır. Lakin məsələn 555-dəki ədədlər, beşlərin yerin dəyişəndə yenə eyni ədəd alınacaq. Ona görə də həmin o beşlərin yer dəyişməsini bölürük 3 faktorial. 7-lərin yer dəyişməsi yenilik yaratmır deyə bölürük 2 faktorialı. Təkrarlı permutasiyalar buradan 6 faktorialı sadələşdirsək 6 5 4 3 faktorial yazıram. 3 faktorial bu da 2. İxtisar olunacaq, cavabı olacaq 60. Verilmiş 774555 ədədinin rəqəmlərinin yerini dəyişməklə cəmisi 60 dənə altı rəqəmli ədəd yazmaq olar. Qələbə sözündəki hərflərin yerini dəyişməklə mənalı, mənasız olan cəmi neçə söz yazmaq olar? Yenə də nümunədə 6 hərf var. Buradakı a hərflərinin yerini dəyişsəcək əgər eyni söz alınmış olur. Ümumi halda 6 faktorial qədər yer dəyişmə var, lakin a-lərin yer dəyişməsi yenilik yaratmadığına görə 3 faktoriala bölürük və buradan cavabı 120 alar. N elementli çoxluğun k elementli müxtəlif alt çoxluqlarının hər birinə N elementli çoxluğun k elementli kombinzonları deyilir. Və n elementli çoxluğun bütün mümkün k elementli kombinzonlarının sayı verilmiş düsturla hesablanır. Bunu da vurma prinsipinə əsasən biz isbat edə bilərik. Məsələn, 8 nəfərdən 3 nəfər neçə müxtəlif şünda seçmək olar? Burdakı biz nümunədən baxanda görürük ki, 8 elementli çoxluğun 3 elementli alt çoxluğuna axtarırıq. Yəni düsturu əsasən yazırıq 8 kombinzon 3 8 faktorial böl 3 faktorial vur 8 - 3, yəni 5 faktorial. 8 faktorialı 8 * 7 * 6 * 5 faktorial, 3 faktorialı 1 2 3 vur 5 faktorial yazıram. Və bu 5 faktoriallar ixtisar olunur. 6 ilə də 1 2 3 ixtisar olundu. 56 cavabını aldıq. 8 nəfərdən üçünü 56 müxtəlif usuldan seçmək olar. Üçü bir düz xətt üzərində olmayan 10 nöqtə verilmişdir. Hər hansı üçü bir düz xətt üzərində olmayan n nöqtədən neçə düz xətt keçitmək olar? A variantında bunu soruşur. Biz həndəsədə aksiomlardan bilirik ki, iki nöqtədən yeganə düz xətt keçir. İndi verilmiş 10 nöqtədən ikisini neçə müxtəlif şümla seçə bilərik? Burada kombinzon 10n2 olur. Düsturu yazsaq əgər 10 faktorial böl 2 faktorial vur 8 faktorial 10 faktorialı 10 vur 9 vur 8 faktorial 1 vur 2 vur 8 faktorial yazsaq ixtisar olunur 45 alınır. Bu nöqtələrdən neçə üçbucaq çəkmək olar? Məsələnin şərtində yazılıbdı ki, üçü bir düz xətt üzərində deyil. Deməli, istənilən seçilmiş üçlü kombinzonlar bizə həmin təpə nöqtələrində olan üçbucağı vermiş olacaq. Ona görə də cavab birbaşa kombinzon 10n3 yaza bilərik. Bu da bərabər olacaq 10 faktorial böl 3 faktorial vur 7 faktorial. Yenə 10 faktorialı sadələşdirsək 19 8 vur 7 faktorial 1 2 3 vur 7 faktorial. İxtisar etsək əgər 720 böl 6 120 müxtəlif üçbucaq çəkmək olar. Qutuda 4 ağ, 5 qara kürə var. Bu kürələrdən 4 dördünü neçə müxtəlif üsulla seçmək olar? Deməli biz də 4 ağ, 5 kara, cəmi 9 kürə var. 9 kürədən 4-ünü seçmək istəyiriksə, 9 elementli çoxluğun 4 elementli alt çoxluqlarını tapmalıyıq. Yəni kombinzon 9dan 4 bərabərdir 9 faktorial böl 4 faktorial vur 5 faktorial. 9 8 7 6 artıq 5-dən 1-ə qədər olan hissiyə 5 faktorial yazıram. 1 2 3 4 vur 5 faktorial və burada həmişə bunlar ixtisar olunacaq. 2 ilə 4-dür 8 ilə ixtisar edək, 3 ilə də 6-nı 2 ilə ixtisar edək. 63 vur 2 126 üsuldan seçmək olar. Növbəti sualda 3 ağ, 1 qara kürən neçə müxtəlif üsulla seçmək olar? Məlumdur ki, biz 4 ağdan 3 ağı seçə bilərik. Qara kürən içində ağ kürə seçə bilmərik. 4 ağ kürədən 3-ünü neçə üsulla seçmək olar? kombinziya 4-dən 3. Və bir dənə qara kürə lazımdır. Bizdə cəmi 5 qara kürə var. Bu 5 qara kürədən birini neçə üsulla seçmək olar? Kombinziya 5-dən 1 üsulla. Burada 4 kombinziya 13 4 eləyir, 5-dən 1 isə 5 eləyir. Deməli, burada cavab olacaq 20 də. 2 ağ, 2 qara kürəni seçməyimiz tələb eləyir. 4 ağdan ikisini biz kombinziya 4-dən 2 yazırıq. 5 qaradan isə 2 qaranı kombinzon 5dən 2 yazırıq. 4dən 2 kombinzon 6 eləyir, 5dən 2 isə 10 eləyir. Deməli, burada 60 mümkün versiya var. Qutuda 4 ağ, 5 qara kürə var. Bu kürələrdən ən az biri qara olmaqla üçünü neçə üsulla seçmək olar? Artıq burada yeni bir şərt qoyur. Ən az biri qara olmalıdır. Deməli, biz 3 kürə seçəcəyik. Bu 3 kürənin içində ən azı bir qara olmalıdır. Bu o deməkdir ki, burada bir qara da ola bilər, 2 qara da ola bilər, 3 qara da ola bilər. Əgər 3 kürə seçiriksə, biri qaradırsa, digər ikisi mütləq şəkildə ağ olmalıdır. Deməli 2 ağ seçiləcək. İkisi qaradırsa, deməli üçüncüsü, yəni bir dənə olan ağ olmalıdır. Üçü qaradır. İndi burada Biz 1 qara, 2 ağı, 5 qaranın içindən birini seçirik, 5-dən 1, 4 ağın içindən də 4-dən 2. Və ya 2 qara, 1 ağ seçməliyik. 5 qaradan ikisini kombinzon 5-dən 2, 1 ağı isə 4 ağdan 1i kombinzon 4-dən 1 yazırıq. Üçünün də qara olması 5 kombinzon 3-dür. Və bunların hər birini biz toplamalıyıq. Bu nümunədəki üsulumuz Bir az vaxt aparan olur. Bunun daha bir əlverişli versiyası var ki, biz ümumi halları tapaq. Məsələn, buna mümkün hallar çaidiyək. MHC yazıram, mümkün hallar sayı. 9 kürədən cəmisi 3 dənəsini seçməliyəm. Cavab kombinzon 9dan 3dür. 9dan 3 kombinzonu hesablasaq əgər 9 8 7 1 2 3 olacaq. Burada 4 3 84 mümkün versiya var. İndi ən az biri qara deyirsə, mən burada seçimi elə düşünürəm ki, heç biri qara deyil. Üçünün də ağ olmasına baxıram. Üçü də ağ olsun. Üçünü də ağ seçəsiyam yəni, 4 dənədən 3 üsulla. Yəni kombinzon 4-dən 3-lə cavab 4-dür. Bütün hallar sayı 84-dən 4-ü çıxsam əgər, deməli mən orada 80 müxtəlif üsulla ən az bir qara kürəni seçə bilərəm. Verilmiş kombinzonları hesablasaq əgər, 5-dən 1 5 eləyir, 4-dən 2 6 eləyir. Üstəgəl kombinzon 5-dən 2 bizə 10 verir, 4-dən 1 isə 4 verir. Kombinzon 5-dən 3 də 10 edir. Fikir verin, 30, 40 və 10. Topladıq, cavabı yenə də 80 alır. Yəni ikinci üsulla bu sualı hesablamaq vaxt baxımından daha səmərəlidir. sponsor həddefli cəy təqdim etdi Əziz abituriyentlər, hədəfiniz universitetə qəbul olmaqdırsa, o zaman sizi hədəfə aparan ən inamlı yoldan keçin. Çünki sizin hədəfiniz bizim hədəfimizdir. Milli təhsil brendi olan Hədəf Quşları öz peşəkar komandası, dərs vəsaitləri və 14 illik təcrübəsi ilə sizin xidmətinizdədir. 9-11-ci siniflər üzrə Azərbaycan və Rus bölmələrinə abituriyent qəbulu davam edir. Bakıda, Xırdalanda, Sumqayıtda, Mehdiyabadda yerləşən 9 filialımızla xidmətinizdəyik. Biz sadəcə işimizlə öyrənirik. Telefon 077 5 550121 Bununla da dərsimiz başa çatdı. Sağ olun.